Salam, hər vaxtınız xeyir olsun. Realın Avropa Bürosu Avropanın siyasi mərkəzindəki Azərbaycan səfirliyindən, yəni Azərbaycanın Brüsseldəki səfirliyindən xəbər verir. 1989-cu ildən etibarən Avropa İrs günləri çərçivəsində hər il səfirliklərin təşkil etdiyi tədbirlər olur və bu ildə bu Avropa İrs günləri çərçivəsində olan tədbirə Azərbaycan səfirliyi də qoşulub və iki gün davam edəcək tədbirdə Azərbaycan səfirliyi Azərbaycanımızın mədəniyyətini, incə sənətini gələn qonaqlara və ictimaiyyətə təqdim edirlər. Hazırda mənim yanımda səfirliyimizin əməkdaşı var və istəyirəm bu tədbir barədə bizə ətraflı məlumat versin. Bir az sonra isə burada böyük konsert proqramı başlayacaq. Hazırlıqlar da gedir. Buyurun Zəhmət olmasa, xoş gördünüz. Xoş gəlmişsiniz. Deməli, qeyd etdiyiniz kimi 1989-cu ildən etibarən Avropada İrs günləri təşkil olunur. Bu çərçivədə Belçika, xüsusən Brüssel paytaxt regionu 16-17 sentyabr tarixlərində yüzlərlə binasını, tarixi binasını ictimaiyyətə açıq elan eləyib və Azərbaycan səfirliyini də İrs günlərində iştirak etmək üçün dəvət edibdir. Səfirlik olaraq öz mədəni irsimizi gələn qonaqlara təqdim etmək üçün biz xalça sərgisi təqdim etmişik. Azərxalça tərəfindən təqdim olunan müxtəlif xalçaçılıq məktəblərinə aid olan xalça nümunələrini təqdim edirik. Bununla yanaşı bu il Şuşa şəhərinin Türk dünyasının paytaxtı elan olunduğuna görə, bəli, mədəniyyət paytaxtı elan olunduğuna görə Mədəniyyət Nazirliyi tərəfindən hazırlanmış Şuşanın mədəni inciləri layihəsini foto sərgi şəklində təqdim edirik. Eyni zamanda ötən il ərzində Azərbaycana səfər etmiş müxtəlif Belçikalıların orada çəkdiyi foto şəkillərin sərgisini təqdim edirik turizm təbliğatı məqsədi ilə. Müxtəlif Azərbaycanın incə sənətinə, mədəniyyətinə, musiqisinə həsr olunmuş kitablar burada nümayiş olunur və Mədəniyyət Nazirliyi tərəfindən hazırlanmış Azərbaycan mədəniyyətini təbliğ edən video nümayiş təqdimatı bəli, izləyicilərimizə, qonaqlarımıza təqdim olunur. Daha ətraflı məlumat üçün demək istəyirəm ki, iki gün burada səfirliyin qapıları açıq olacaq yerli ictimaiyyətə, düzdürmü? Qeydiyyatdan keçən xaricilər, gələcəklər? Bəli, qeydiyyatdan keçən yerli və ümumiyyətlə Belçikanı ziyarət edən turistlər səfirliyi ziyarət edib bizim mədəni irsimizlə tanış olmaq imkanı əldə edirlər. Bundan əlavə hər iki gün biz konsert proqramı təşkil edirik. Avropada yaşayan musiqiçilərimiz Səbinə Məmmədova və Rüsalə Cabir qısa konsert proqramı ilə milli musiqimizi, eyni zamanda bəstəkar musiqimizi Belçikalılara burada təqdim edəcəklər. Təşəkkür edirəm. Biz də iki gündə hələ buradayıq, yenə danışacağıq. Minnətdaram ətraflı məlumat üçün, uğurlar. Ümid edirik ki, gələn qonaqların da Azərbaycan incəsənətinə daha çox marağı olacaq. Bundan sonra da. Minnətdaram, çox sağ olun. Siz bizə reala baxmağa davam edin, çünki biz iki gün müddətinə burada olan tədbirləri işıqlandırmağa və sizə daha ətraflı məlumatlar çatdırmağa davam edəcəyik. Hələlik.